Bugün Azərbaycanda Milli Mətbuatın yaranması günüdür. 144 il öncə Həsən bəy Zərdabinin Əkinçi qəzetinin nəşrə başlaması ilə Azərbaycan Milli Mətbuatının əsası qoyulub. Bu münasibətlə bir qrup müstəqil media nümayəndəsi mətbuata göstərilən təzyiqlərə, jurnalistlərin həbs olunmasına qarşı etiraz əlaməti olaraq Daxili İşlər Nazirliyi önündə etiraz aksiyası keçiriblər. Mərkəzi küçə ilə Daxili İşlər Nazirliyi önünə tərəf irəliləyən yürüyüş iştirakçılarının qarşısı polis tərəfindən alınıb. Nazirliyinin əməkdaşları jurnalistlərə qarşı, xüsusən müstəqil jurnalistlərə qarşı repressiv siyasət əmələ gətirirlər. Bizi pisollar, həbs edirlər, cərimələyirlər, xuliqan kimi göstərirlər cəmiyyətə. Mənim telefonumu sındırıblar, dəfələrlə gözümün qarşısında jurnalist həmkarlarımı döyə-döyə, təzyiq göstərə-göstərə polis maşına mindirdilər. Dəfələrlə jurnalistlər son bir il ərzində həbs olunub və Azərbaycanda mətbuat getdikcə daha da sıxılır. Buna görə də biz mətbuat günündə jurnalistlərə olan təzyiqlərə qarşı çıxaraq, müstəqil jurnalistlər olaraq Daxili İşlər Nazirliyinin qarşısında yürüyüş edəcəyik. Daxili İşlər Nazirliyinə bildirəcəyik ki, jurnalistlərə qarşı bu qədər təzyiq göstərmək olmaz. Bizim telefonumuzu sındırırlar, həbs edirlər, sutkaya göndərirlər, pulla cərimələyirlər, ailəmizlə təhdid edirlər, bizi bölmədə söylürlər. Bu qədər təzyiq olmaz. Biz buna susmaq istəmirik. Və burada da ağ vərəq tutmağımızın səbəbi ondan ibarətdir ki, biz göstərək ki, Daxili İşlər Nazirliyinə bizə imkan verilmişdir danışmağa ki, biz nəsə yazaq bura. Nəyə görə sizin fəaliyyətinizi məhdudlaşdırırlar? Azad söz və mətbuat heç bir demokratik prinsiplərə rəiyyət əməl etmir və buna biz etiraz edirik. Salı rayon polis rəisinin göstərdiyi təzyiqlərlə bağlı hələ də etdiyimiz şikayətə cavab yoxdur. Telefonlarımız, fotoaparatlarımız, kameralarımız hamısı sındırıldı. Əvəzin nə verdilər, nə ümumiyyətlə buna bir reaksiya verən oldu. Biz demirik ki, bütün polis pisdir. Biz demirik ki, bütün polis sistemində təzyiq göstərənlər var. Biz sadəcə deyirik ki, bizə işləməyə imkan verin. Burada aksiyanı çəkmək olmaz, orada aksiyanı çəkmək olmaz. Bizim işimiz çəkmək və hazırladığımız informasiyanı ictimaiyyətə çatdırmaqdır. İctimaiyyətə çatdırmaqdır. Biz sadəcə deyirik, bizə imkan verin ki, biz işimizi görək. Biz müstəqil jurnalistlərik. Biz partiyalı deyirik. Heç bir siyasi təşkilatı təmsil etmirik. Nə iqtidarıq, nə müxalifətik. Bizim üçün aksiya keçirdənin iqtidar və müxalifət olmasının heç bir fərqi yoxdur. Biz sadəcə görəvimizi yerinə yetirmək istəyirik. Və bunun üçün bizə şərait yaratsın. Çox xahiş edirəm, Mətbuat Şurası indiyə qədər buna heç bir reaksiya verməyib. Bizə qarşı edilən təzyiqlərin heç birinə Mətbuat Şurasının heç bir etiraz heç nə görmədik. Etirazını bildirdik. Nə o, biz düşməni terörist deyilməyi, jurnalist deyilməyi... Nə idi tələbləriniz? Bizim tələblərimiz oldu ki, Azərbaycanda medyanın ünlü boğulmaz. Bizə işləməyə imkan verirlər. Prezident administrasiyasının qarşısına çəkiliş eləmək olmaz. Baş prokurorluğun qarşısına aksiyanı çəkmək olmaz. Daxili İşlər Nazirliyinin qarşısında olmaz. Hətta filarmoniyanın bağında belə olmaz. Çayxanada belə oturmaq olmaz. Bəs biz necə işləyik? Axı bizim işimizdir bu. Nə qədər vaxt bu davam edir belə?
nə davam edir? Yəni bu təzyiqlər, sizə mane olar, prezident partiyasına qarşı reaksiya yoxsa vermirlər? Mən son demək olar ki, son yanvar ayından reportyor kimi çalışıram. Ona qədər rəhbər vəzifədə çalışdığımdan küçələrə reportaja getməmişdim. Yəni bu yanvar ayından bu yana mən təzyiqlərə məruz qalıram. Və bunun da heç bir hüquqi necə deyim, bir cavabı yox deyib. Peşə fəaliyyətimizə sadəcə maneçilik olur, bizə təhqirlər edilir və bu təhqirləri edənlər də cəzasız qalırlar. Getdiyində də deyirlər ki, şikayət edəndə də deyirlər ki, siz onlara gücünüz çatmasın. Və mənim niyyətim o deyil ki, bizim dövlətimizin və ya adamlarımızın, polisimizin pis olduğunu dünyaya çatdıraq. Yox, biz deyirik ki, bizə yazmağa, bizə çəkməyə şərait yaradın. Buyurun, biz işimizi görək. Və biz də onu qeyd edim ki, onlar heç bir zaman özlərini təqdim etmirlər. Hətta nəinki polis formasında, mülkü qeyimdə yaxınlaşırlar ki, özlərini təqdim etmədən üzərimizə hücum edirlər. Mən də bir ildir reportyor kimi çalışıram və mən deyim ki, mən nəinki aparatın qarşısında, deyək ki, tutalım aparatın qarşısında olmaz. Hətta sosial bir problemi işıqlandırsan hər hansı bir binanın qarşısında vətəndaş dəvət edir, hətta gəlib ora müdaxilə edirlər. Yəni onların əlindən artıq küçəyə belə çıxmaq. Hətta bizə bir şərt də qoyurlar ki, məsələn Səbail rayon polisi, Səbail rayon ərazisindən girə bilməzsiniz. Yəni bu nə dərəcədə düzgündür, nə dərəcədə doğrudur, bu gülüncdür. Biz də çatdırmaq istəyirik ki, ölkədə azad söz, azad informasiya toplamaq hüququ olmalıdır. Bu gülünc bir şeydir, yəni utanc vericidir. Aksiyanı biz baş tutmuş sayırıq. Bundan sonra da hər il ənənəvi olaraq hər mətbuat günündə, hər jurnalistə qarşı təzyiqlə bura yığışacağıq. Əfqan Muxtariyə, Seymur Həziyə və digər həbsdə olan jurnalistlərə azadlıq tələb edirik. Eləcə də Eldar Monitor jurnalının baş redaktoru, jurnalist və baş redaktoru Elmar Hüseynovun qatilləri bu günə qədər tapılmayıb, heç buna deyim ki, səy göstərən də yoxdur. İllər keçib, 10 illər keçir artıq. Və bizim hüquqi dövlətimizdə jurnalistə olan bu təzyiqlər xoşa gələn deyil. Yüksünləşdirək ta... Hörmətli dostlar, hal-hazırda polis hərisində hücum çəkib və aksiya keçirdiyi üçün avtobusumuzu mühasirəyə alıblar. Fərid, şey eləmə. Can, qonalqa gedirik, qadaş. Qonalqa gedirik. Olmaz ki, bayramımızı bayramımızdır. Təbrik edirəm. Belə təbrik edirəm. Belə təbrik edirəm. Tost nazad nə edirəm? Avtobusun içinə də qoymursunuz, gedək evimizə çıxaq. Gedin, təbrik edirəm. Çox sağ olun. Heç olmasa hesabımızı verəydiniz. Bu qədər yığılmağımızın məqsədi nədir? Nə üçün gəldik? Nə istəyirsiniz? Avtobusda cəmaata niyə mane olursunuz? Yavaş. Yoldaşlar, hal-hazırda hərəkət elədiyimiz avtobusu qarşısı və qabağı, arxası polis maşınlarla doldu. Və hal-hazırda avtobusu izləyirlər. Və hal-hazırda arxamıza gedirlər. Xanım, siz zəhmət olsun, çəkin kənara. Cünas xanım, nə baş verir? Vallahi nə baş verdiyini bilmirəm. Biz avtobusa minmişik və dəfirdən mülkü geyimli və arxamızdan da gəlir. Formasında olan polis əməkdaşları gəldilər və nurlarını aşağı düşməyə etmişlərlər. Niyə çağırdıqlarını, niyə aşağı düşməsini soruşduq. Bir söz demədilər, mən dedim ki, gedirik. Bugün bizim bayramımızdır, qeyd eləməyə gedirik. Ondan sonra, yəni, bizə dəyib qoşmaq. Və mən qeyd edim ki, az öncə etdiyimiz aksiya ilə bağlı, yəni, onlarımıza yaxınlaşmağı neçə nəfərlik də Mənə çağırır çölə, yayıcı işinə orada həbs eləmək marağı vardı. Mən deyim ki, gedir qonağa bayramımızı, tortumuzu niyə gətirməliyik? Yəni, mənim qarnımın davası tort davası, tortumu verilməliyik. O qədər polis nəzabla gəlirlər. Və təhbəyə başlayıb, çəkin, yəni, səhv etmirəmsə onlardır. Bəli, bəli, bəli. Hal-hazırda yüksək. Yoldaşlar, biz olduğumuz avtobusa, qabaqdan da arxadanlar bizi polis maşınları izləyir. Hətta avtobusa da daxil oldular, bunların içində çatmaq istəyirlər, imkan verilmədi. Baha hazırda da
gəldiyimiz kimi davam edəcəyik. Nə ilə bağlı baxışsanız? Bugün Azərbaycanda Milli Mətbuat Günüdür, bildiyiniz kimi, yılın 22-si. Bir il ərzində yalnız bir gündə biz səsimizi çatdıra bilirik. Ona görə ki, bizim peşə fəaliyyətimizə məhdudiyyətlər qoyur, maneçiliklər törədilir. Bu əsasən də polis əməkdaşları tərəfindən baş verir. Onlar deyirlər ki, prezident administrasiyasının qarşısında insanların, vətəndaşların aksiyasını çəkmək olmaz. Lakin bununla bağlı belə bir nə qanun var, nə kif haqqında qanunda belə bir bənd var ki, orada çəkiliş aparmaq olmaz. Və ya istənilən dövlət qurumunun qarşısında çəkiliş aparmaq olmaz. Niyə? Səbəbi yoxdur. Hətta vətəndaşın evində belə getdiyimiz zaman vətəndaşın evinə belə icazəsiz girirlər. Mülki geyimdə, formasız. Biz hardan bilək, onların alnına yazılıb ki, onlar polisdirlər. Niyə mundirlərin giyinmirlər ki? Eyni zamanda mülki geyimdə onlar bizə fiziki təzyiqlər göstərirlər. Qollarımızı vurub qaraldırlar, sındırırlar, çatladırlar və ya itəliyib yıxırlar. Düşünmürlər ki, aldığımız xəsarətlərdən ölə bilərik. Həmçinin bizim peşə fəaliyyətində istifadə etdiyimiz avadanlıqları əlimizdən alır, sındırır. Eyni zamanda çəkdiklərimizi əlimizdən alıb özləri şəxsən müdaxilə edərək çəkdiklərimizi silirlər ki, çəkmək olmaz. Çəkmək olmaz, yazmaq olmaz, göstərmək olmaz, eşitmək olmaz, danışmaq olmaz, görmək olmaz. Biz necə fəaliyyətimizi, peşə fəaliyyətimizi necə yerinə yetirək? Eyni zamanda bizə dəstək verən də yoxdur, hansı ki Azərbaycan Mətbuat Şurası var. Mətbuat Şurası seçkili orqandır, lakin buna baxmayaraq, bugünə qədər də heç bir bəyanətlə rastlaşmadıq ki, Azərbaycan Mətbuat Şurasının sədri, millət vəkili, Əflatın Amaşov hər hansı bir reaksiyanı versin. Bu kürsüləri ya boşaldın, nazirlər, məmurlarla qeyri-hökumət təşkilatları eyni olmamalıdır. Ən azından seçkili orqandırsa, 5 ildən bir bu bir bacarmayan getsin, digər bacaranlar gəlsin və bizim hüquqlarımızı qorusun. Və ya vəzifələrini yadına salaq ki, Əflatın Amaşov bizim də hüquqlarımızı qorumağa borçludur. Və bu yöndə nə qədər ki gec deyil başlasın, öz peşə fəaliyyətini, vəzifə borcunu yerinə yetirsin. Biz buna gəlmişik ki, Əflatın Amaşov gəlib bizə cavab versin. Biz bu ölkədə müstəqil jurnalistlərik, aksiyalar çəkirik, vətəndaşların problemlərini işıqlandırırıq. Bizə polis tərəfindən təzyiqlər olur, amma Əflatın Amaşov bunları görmür. Əflatın Amaşov cavab verməlidir bizə. Həbsdə olan jurnalistlərə görə cavab verməlidir bizə Əflatın Amaşov ki, Azərbaycanda niyə jurnalistlər haqsız yerə həbsdə yatırlar? Ümumiyyətlə, niyə jurnalistlər yazdıqlar yazılara görə, çəkdikləri videoya görə? Öldürülən jurnalistlərin qatilləri bugünə qədər də tapılmıyır. Həbsdə öldürülən jurnalistlər. Elmarın qatilə hələ də tapılmıyır. Abid Şərif oldu. Abid müəllim, media nümayəndələri təzyiqlərinə xəbəriniz var mı? Media nümayəndələrinə təzyiqlər olunur. Zəhmət olmasa, şərhimiz, bizim sizə suallarımız var idi. Abid müəllim, zəhmət olmasa, şərhimiz. Nə öz başına olur? Biz deyirik, Abid müəllim. Nə isə, aaa! Abi telefonun jurnalistlərin münasibəti var budur. Abi mənim, bugün Milli Mətbuat günüdür və sizin bugünlər jurnalistin maşının qarşısında bu cür dəqiqlər artıq. Axıra qədər çəkin. Kim maşını yiyor? Abi çəkin. Abi telefonun jurnalistlərin münasibəti var budur. Bundan ayrı değil. Siz mənə mane olmayın. Niyə mane oluram sənə? Mən pres vəzqədəyim. Mən pres vəzqədəyim. Həqiq başı odanım. O insandır. Biz ona mətbuat şurasıyla bağlı soruşur. Mətbuat olan təzyiqlə bağlı. O məmurdur və o bizə cavab verməlidir. O bizə cavab verməlidir. Mane olmayın bizə. Gəl bura. Sən məndən soruş görəm bura. Siz mənə mane olmayın. Sən elədin.